Zintelik Utxey. Aka. Representing Azerbaycan, Solmaz Zeynali. Gürcistan'da karatenin Kökşün növü üzrə Avropa çempionatı keçirilib. Paytaxt Tiflisdə reallaşan yarışda millimizin 600 mübarizə aparıb. Təmsilçilərimizdən ikisi vətənə medalla qayıdıb. 85 kilogram çəki dərəcəsində qüvvəsini sınayan Səlahət Həsənov gümüş mükafata layiq görülüb. Gürcistan'a yollanan yeganə xanım idmançımız Solmaz Zeynallı isə 60 kilogramda uğurla çıxış edib. Yarın finala kimi itkisiz irəliyən Solmaz burada Macaristanlı idmançı ilə üzə gəlib. Rəqibinə minimal fərqli uduzan Zeynallı gümüş medalı boynuna nasib. Karateçimiz mükafatını vətən müharibəsi şəhidi olan qardaşı kapitan Tural Zeynalova həsr edib. Əgər bir yarışa məqsəd qoyursa, çox əziyyətlər əziyyət olur. Əgər bir nəticə varsa, insan çox əziyyət çəkir. Bu yarışa pandemiya ilə bağlı olaraq zallarla bağlı idi. Ona görə çox çətin bir vəziyyətlə biz məşqlərimizə davam elədi. Çöl hava şəraitində məşq etdi. Düzdür, çox çətin oldu. Amma yəni, nəticəm, məqsədim o idi ki, yəni, qardaşım şəhid olandan sonra tək məqsədim o idi ki, mən qardaşımın adını orada daim yaşadım, çürəkli bayrağımızı daim orada dağlandırım. Yəni bunu düşünərək mən çox əziyyətlər çəkdim. Hətta bəzi vaxtlarda mən 18 kilo çəki atdım ki, öz çəkimdə döyüşüm. Allah əziyyətimizi yerdə qoymadı, vətənimizi layiqıza təmsil elədik. Qeyd edək ki, Dünya Kubokunun sahibi və Avrasiya çempionu olan Solmaz Zeynallı həmçinin Avropa çempionatının gümüş və bürünc mükafatçısıdır.